Qənimət bəy, həqiqətən də çox narahat edicidir ki, Azərbaycanda bu qədər məhbus var. Baxın, 258 nəfər 10 milyonluq ölkə üçün nə deməkdir? Bu o deməkdir ki, Azərbaycanda hər 1 milyon insana 26 siyasi məhbus düşür. Məsələn, müqayisə eləyək bunu, bu saat dünyanın tiranlıq hesab elədiyi, minlərlə üzərində sanksiya olan, işğalçı hesab olunan, 17 Mart'ta keçirəcəyi seçkilər öncədən tanınmayan Rusiya ilə. Rusiyada isə 600 nəfər siyasi məhbus var. 600 siyasi məhbus 150 milyon nəfər üçündür. Deməli, orada hər milyona 4 siyasi məhbus düşür. Azərbaycanda hər milyona 26 siyasi məhbus düşür. Təsəvvür elədinizmi, əziz həmvətənlər? Görün, Rusiyadan belə təqribən nə qədər? Bir 7 dəfə 6-7 dəfə artıq Azərbaycanda siyasi məhbusların, adam başına düşən məhbusların sayı var. Nə qədər şiddətli bir repressiyadır. Həm də, məsələn, Rusiyada bu yeni situasiyadır. Rusiyada əvvəllər bu qədər siyasi məhbus olmayıb. Heç orada, məsələn, uzun illər 30-40 nəfərdən artıq olmayıb siyasi məhbuslar. Heç, belə deyək, 3-4 milyona bir nəfər olub. Yəni, bizim miqyasla götürsək, Azərbaycanda, məsələn, o, demək, 3-4 nəfərin olması kimi siyasi məhbus. Yəni, yox kimidir bu. Amma Azərbaycanda 30 ildir bu belədir. Mən bütün bu illərin ərzində Azərbaycanda bir il xatırlamıram ki, ölkənin həbsxanalarında siyasi məhbus olmayan. Bu nəyi göstərir, əziz həmvətənlər? Bir tərəfdən bu onu göstərir ki, Azərbaycanda çox sərt repressiya var. Baxın, bu ölkədə hələ də təslim olmayan, azadlığı canı bahasına ölkənin içindən həqiqətləri deyən çoxlu sayda insanların hələ də var olması səbəbindən bəlkə də bizim həmvətənlərimiz bu repressiyanın nə qədər miqyaslı olduğunu tam təsəvvür eləmirlər. Bunlar görürlər ki, hələ də danışanlar var, mübarizə aparanlar var, aksiya keçirənlər var. Bəlkə ona görə hesab edirlər ki, o qədər şiddətli deyil. Amma bu rəqəmlər o repressiyaların şiddətini göstərir. Nə qədər şiddətli bir repressiya var bizim ölkəmizdə. Və bu həm də onu göstərir ki, Azərbaycan xalqı müqavimət göstərir. Bəli, biz əgər minlərlə indiyə qədər həbsxanadan keçmiş siyasi məhbusların müqaviməti olmasaydı, Azərbaycan bugün bir mənalı şəkildə Türkmənistan idi, Tacikistan idi. Niyə görə biz olmamışıq Türkmənistan? Minlərlə insan Əliyevlər iqtidarı zamanı siyasi məhbus həyatı yaşayıb, amma Azərbaycan xalqı hələ bu gün də susmayıb. Bu gün də Azərbaycan xalqının hələ də alternativləri var və azacıq seçmək imkanı olan kimi Azərbaycan xalqı həmin alternativlərini seçəcək. Ona görə də əziz həmvətənlər, biz fərqində olmalıyıq yaşadığımız çətinliklərin. Və bu gün artıq hamıya aydın olur ki, repressiyalar Azərbaycan cəmiyyətinin bütün spektrini əhatə eləyir. Bütün spektrini. Dindarları əhatə eləyir, inanclı insanları əhatə eləyir, eləyir. Qərbə inteqrasiya tərəfdarlarını əhatə eləyirmi? Eləyir. Kişiləri əhatə elədiyi kimi qadınları da əhatə eləyirmi? Eləyir. Yaşlıları əhatə elədiyi kimi cavanları, gəncləri də əhatə eləyirmi? Eləyir. Savadlıları da, savadsızları da eyni gözlə görürlərmi? Görürlər. Bu gün ölkənin ən savadlı insanları həbsxanalardadır. Çox vaxtı bizim vəkil dostlar zarafatla, ironiya ilə Şurdaxanı akademiyası, universiteti deyirlər. Görün, ölkənin ən tanınmış iqtisadçısı, bütün dünyada tanınmış iqtisadçısı Qubad İbadoğlu orada. İqtisadçı alim Nazım Bəydəmirli orada. Ölkənin ən bacarıqlı və cəsur jurnalistləri Sevinc Vaqif qızı kimi, Ülvi Həsənli kimi, Nərgiz Absalamova kimi, Əziz Bəy kimi, Kanal 13-ün rəhbəri Əziz Orucov kimi, Teymur Kərimli kimi və bir çoxlu sayda jurnalistlər hamısı oradadırlar. Ölkənin ən tanınmış siyasi xadimləri, başda da Tofiq Yaqublu olmaqla, Qarabağ müharibəsinin gerçək qəhrəmanı, oğlu da bu müharibələrdə, ikinci müharibədə şərəflə iştirak eləmiş, xəstə ola-ola müharibədə iştirak etməli olduğu halda edib, özü də həmin o Qarabağ savaşının birincisində könüllü gedib, böyük qəhrəmanlıqlar göstərib, dördüncü siyasi məhbus həyatını yaşayır. Cəbhəçilər, Xalq Cəbhəsinin o mətin, mübariz fəalları Niyaməddin Əhmədov kimi, xalqımızın əslində qüruru olan bir gənc, Əlzamin Salayev kimi, regionlarımızda millətimizin təəssübünü çəkən, sözünü açıq deyən, ürəklə, cəsarətlə deyən bir
insan, bir cəbhəçi, Elxan Əliyev kimi insan, çoxlu sayda bizim cəbhəçilərimiz, müxalifətçilər, ictimai fəallar, jurnalistlər, vətəndaş cəmiyyəti fəalları saymaqla qurtaran deyil ki, bunların hamısı həbsdədir. Və indi hamı görür ki, Azərbaycan hakimiyyəti hamımız eyni gözlə baxır. Qadın, kişi fərqi qoymur. Gənc, yaşlı fərqi qoymur. Savadlı, savadsız fərqi qoymur. Qarabağda döyüşən, döyüşməyən fərqi qoymur. Yetər ki, sən Azərbaycanı sevirsənsə, azad sözünü deyirsənsə, tabi olmursansa, bu ölkədə dəyişiklik istəyirsənsə, sən artıq qara siyahdasan. Azərbaycan xalqı fərqində olmalıdır. Əgər bu ölkənin ən ləyaqətli, savadlı, cəsur insanlarına bu şəkildə gözlərini qırpmadan divan tuturlarsa, bu ölkədə repressiyalar bu dərəcədə tüğyan edirsə və bu insanlar öz şəxsi maraqlarına, ailələrinin maraqlarına görə yox, bu millətin təəssübünü çəkdiklərinə görə repressiyaya məruz qalırsa, bizim onların taleyinə bicanə qalmağa haqqımız yoxdur. Bəli, mən hər fürsətdə deyirəm, bir qayda olaraq məhkəmələrin qarşısından bu mesajı verirəm. Heç olmasa onlar üçün məhkəmələrə gəlin. Heç olmasa sosial şəbəkələrdə onların müdafiə kampaniyalarına qoşulun. Axı o insanlar şəxsi maraqlarına görə o qazamatı seçməyiblər. Onların mütləq əksəriyyəti bilirdilər ki, onlar həbs olunacaqlar. Amma mövqelərindən bir addım geri qoymayıblar, sizə güvəniblər. Azərbaycan xalqının ədalət hissinə güvəniblər. Ona görə də, əziz həmvətənlər, baxın, mən şəxsən heç bir partiya mənsubiyyəti fərqi qoymadan, siyasi ideoloji fərq qoymadan bütün siyasi məhbusları dəstəkləməyə çalışıram. Təəssüf ki, hökumətin konveyeri o qədər sürətlə işləyir ki, hamısına çatdıra bilmirəm, hamısına diqqət göstərə bilmirəm, hamısının adını çəkə bilmirəm, bəlkə hamısının məhkəməsində iştirak edə bilmirəm. Amma mən çalışıram, cəbhəçilər, bizim əqidə dostlarımız çalışır, amma bu tək bizim işimiz olmalı deyil, əziz həmvətənlər. Sizə müraciət edirəm, siyasi məhbuslara hər fürsətdə dəstək olun. O insanların haqqı var sizin dəstəyinizi gözləməyə. Çünki o insanlar bu millətin haqq və azadlıqlarının özünə qaytarılmasından ötürü öz azadlıqlarını qurban veriblər. Biz də gərək onlara hər fürsətdə sahib çıxaq.